Gəndəb-Yalama avtomobil yolunun 6-cı kilometrindən ayrılan və Padar, Borbor, Rəhimli kəndlərini birləşdirən yolun inşası başa çatıb. Hərəkət hissəsinin eni 6, çiyinlərin eni 2 metr olan avtomobil yolu 4-cü dərəcəyə uyğun yenidən qurulub. Yollarımız çox pis vəziyyətli idi. Məktəbə gəlib getmək çox çətinlik idi. Toz, torpaq idi. Küləkdə də istərsən bütün toz hamısı evlər içində idi. Qışda da ki, palçığından da ki, daha mümkün deyil də yermək. Yəni məktəbə az qalır ki, uşaqlar sapıqla gəlsinlər. İllərdir ki, bu yollardan istifadə edirik. İstər sürücülər olsun, istər kənd əhalisi özü piyada şəkildə istifadə edərkən, həqiqətən də çox çətinliklərlə qarşı-qarşıya gəlirdi. Və hazırda yolun tez bir zamanda, qısa bir vaxt ərzində asfalt örtüyü ilə təmin olunması kənd əhalisini elə özümü də çox sevindirir. Marşrut boyu su ötürücü borular yeniləri ilə əvəz edilib. Padar və Borbor kəndlərini ayıran çayın üzərində dəmir beton boru quraşdırılıb. Bu kənd əhalisinin gediş-gəlişini, həmçinin yük və sərnişin daşınmasını rahatlaşdırıb. Bu körpə olmamışdan qabaq çaydan keçmək biraz çətin idi. Sel gələndə ümumiyyətlə keçmək olmurdu qonşu kəndə, Borbor kəndə. Asfalt oldu, indi çox rahatdır. Həm maşına görə, əvvəlləri maşına çox pul qoyurduq yığılmasına, indi çox yaxşıdır. 2021-ci ilin iyunda inşasına başlanılmış Padar kənd yolu. Uzunluğu 2 kilometr 900 metr olan yolun eni 6 metrdir. Bu yoldan 2600 nəfər istifadə edir. Kənd sakinlərinin ən böyük problemləri məhz yol problemi idi. O da artıq öz həllini tapdı. Yaxın günlərdə yol nişanları, kilometr göstəriciləri və siqnal dirəkləri quraşdırılacaq. Üfüqi nişanlanma xətlərinin çəkilişi işləri aparılacaq. Zaur Poladov, Rizvan Hacıyev, Şabran.